Müstəqilliyimizin son 25 ili bunu göstərir ki, biz düzgün yoldayıq. Bunu Prezident İlham Əliyev Azərbaycan Gəncləri Gününə həsr olunmuş Respublika toplantısında deyib. Biz 1993-cü ildən başlayaraq ancaq inkişaf və tərəqqi yolu ilə gedirik. Amma baxın, 1993-cü ilə qədər nələr baş verirdi. Azərbaycan demək olar ki, dünya xəritəsindən silinirdi. Müstəqilliyimizin ilk illəri ağır, faciəli illər idi. Ölkədə idarə olunmaz vəziyyətə düşmüşdü. Xüsusilə 1992-ci ildə Azərbaycan Xalq Cəbhəsi müsavat cütlüyünün hərbi çevrilişindən sonra vəziyyət daha da ağırlaşdı. Xaos, anarxiya, özbaşınalıq, quldurluq dəstələri çiyinlərində avtomat küçələrdə gəzirdilər. Siz gənclər bunları görməmisiniz. Bəlkə də televiziya kadrlarında görmüsünüz. Biz onları görmüşük. Özbaşınalıq, rüşvətxorluq, korrupsiya. Səriştəsiz adamlar vəzifəyə gəldilər. Ölkəmizi bərbat vəziyyətə saldılar. Vətəndaş müharibəsinə təkan verdilər və Azərbaycanda vətəndaş müharibəsi başladı. Məhz o hakimiyyətin xəyanətinə görə torpaqlarımız işğal altına düşmüşdür. Bütün bunları biz görmüşük. Həzər Azərbaycan xalqı 1993-cü ilə müdriklik göstərməsəydi, Heydər Əliyevi hakimiyyətə dəvət etməsəydi, bizim talihimizin necə olacağını bilmək olmazdı. Ona görə də bütün bunları görərək, bugünkü sürətli inkişafı daha da yüksək qiymətləndirməliyik və daha da inkişafa daneqli etməliyik, deyə dövlətimizin başçısı qeyd edib. Azvizyon.az